Yasamal rayon Heydər Əliyev mərkəzinin əməkdaşları ümumilli liderin 90 illik yubileyi ilə əlaqədar aprel 29-da Heydər Əliyev fondunda olublar. Qonaqlara fondun fəaliyyəti haqqında ətraflı məlumat verilib, qurumun ümumilli liderin zəngin irsini öyrənərək təbliğ etdiyi bildirilib. Qeyd olunub ki, Heydər Əliyevin xalqımız qarşısındakı xidmətləri hər bir azərbaycanlı üçün örnəkdir. Ümumiyyətlə, fond müxtəlif sosial-iqtisadi mədəni layihələr həyata keçirməklə Azərbaycanın tərəqqisinə, mədəniyyətinin və tarixinin təbliğinə kömək göstərir. Heydər Əliyevin şəxsi arxivindən götürülən və onun fəaliyyətinin ayrı-ayrı dövrlərini əhatə edən, Ulu Öndərin həyatının ən müxtəlif məqamlarını əks etdirən tariximizin bütöv bir dövrü barədə geniş təsəvvür yaradan şəkillərə və eksponatlara baxan Yasamal rayon Heydər Əliyev mərkəzinin əməkdaşları görkəmli siyasi xadimin uşaqlıq və gənclik illərinə, Moskvada keçmiş SSR-nin rəhbərlərindən biri kimi geniş miqyaslı fəaliyyətinə aid materiallara, Bakı-Tbilisi-Ceyhan əsas neft ixraz boru kəmərinin keçdiyi ərazilərin maketinə də maraqla tamaşa ediblər. Sonra Heydər Əliyevin ömür yolundan bəhs edən Böyük Ömrün Anları sənədli filminə baxan qonaqlar fonddan zəngin təəssüratlarla ayrılıblar.